Ukrayna Ali Radasının 18 deputatı Ruben Vardanyanın Nobel sülh mükafatına namizədliyinə etiraz edib. Bu barədə Union məlumat yayıb. Terrorizmi və separatizmi dəstəkləyən, korrupsiya qalmaqallarında iştirak edən, Rusiyanın postsovet ərazilərində təcavüzün sponsoru olan bu adamın Nobel sülh mükafatına namizədliyinin irəli sürülməsini qəbul edilməz və absurd hesab edirik. Nobel komitəsini Vardanyanın əlaltılarının müraciətini rədd etməyə çağırırıq. Çünki sübut olunmuş cinayətkarın sülh işinə xidmət etməsi mümkün deyil. O, dərhal Ukraynanın və ya NATO ölkələrinin hüquq mühafizə orqanlarına təhvil verilməlidir, bəyanatda bildirilib. Qeyd edək ki, Ruben Vardanyanın Rusiyadakı korrupsiya şəbəkəsində rolu və çirkli pulların yuyulması piramidasına rəhbərlik etməsi mütəşəkkil cinayətkarlıq və korrupsiyanın araşdırılması üzrə beynəlxalq jurnalist layihələrinin geniş araşdırması ilə bir neçə il öncə üzə çıxmış və dünyanın nüfuzlu dərgilərində bu araşdırma dərc edilmişdi.